I am the only key to your heart. Bugün qəribə bir hadisə baş verib. Mən mən bir qadınla tanış oldum. O necə qadındır? O Əgər bilsəydim ki, sən qardaşımın rəfiqəsisən heç vaxt. Biz heç nə eləməmişik, sadəcə belə anır. Bilirəm, sizi bağlayan nədir. Afərin! Afərin, Mikəli, afərin! Əla! When tragedy befalls you, don't let them bring you down. Niye? Çünkü mən. Love can cure your problems. You're so lucky that I'm around. Sentyabrın 4-ü, saat 23-də. Qardaşımın nişanlısı.